Herkese selam. Yeni bir derse hoş gelmişsiniz. Bugün size konjunktiv zwei davamı olarak konjunktiv zwei werden feili ilə düzəlməsini və harada işlənməsini izah edirəm. İlkin olaraq yadımıza salaq, konjunktiv zwei nədir? Keçən dərslərimizdə də qeyd etdiyimiz kimi konjunktiv zwei Alman dilində arzu, ehtimal, xahiş, ehtiram, şübhə, şərt mövcud olmayan hal və ya reallıqdan uzaq vəziyyətləri, bəzən də əmri ifadə edən feil formasıdır. Və konjunktiv zwei forması danışıq zamanı daha nəzakətli olmaq üçün istifadə olunur, hansı ki qeyd etdik ehtiram cümlələrində. Deməli, konjunktiv zwei aşağıdakı feillərlə işlənirdi: haben, sein, werden, voll werden, modal werden. Keçən dərslərimizdə haben və sein'i öyrəndik, bugün isə werden feilini öyrənirik. Köməkçi feillərin konjunktiv zwei forması düzələrkən bu feillərin imperfekt oder präteritum forması umlaut əlavə edilir. Werden köməkçi feili indiki zamanda şəxslərə görə təsrifləndirsək, ich werde, du wirst, sie es wird, wir werden, ihr werdet, sie werden. Präteritum o da imperfekt. Sadi keçmiş zaman formasında şəxslərə görə təsrifləndirsək, ich wurde, du wurdest, sie es wurde, wir wurden, ihr wurdet, sie wurden. Konjunktiv zwei formasında isə präteritum formasına sadəcə və sadəcə umlaut əlavə edilir. Ich würde, du würdest, sie es würde, wir würden, ihr würdet, sie würden. İlkin olaraq yadımıza salırıq, werden köməkçi feilindən biz harada istifadə edirdik? Birinci futuhum eins və futuhum zwei, yəni gələcək zaman formalarını düzəldərkən werden köməkçi feilindən istifadə olunurdu. İkinci, pasiv, məhcul növün bütün zaman formalarında istifadə olunurdu. Bugün isə konjunktiv zwei-dən işlənməsini öyrənirik. Gələcək zamana aid nümunəyə baxsaq, futuhum eins-də werden köməkçi feili ikinci yerdə gələrək şəxsə görə təsriflənirdi. Əsas feilimiz isə məstər formada cümlənin sonunda gəlirdi. Ich werde pizza essen. Mən pizza yeyəcəm. Gələcək zamana aid bir cümlədir. Werden köməkçi feilindən istifadə etdik. Pasiv məhcul növə baxsaq, die Pizza wurde gepackt. Pizza bişirildi. Werden köməkçi feilinin keçmiş zaman formasıdır. Konjunktiv zwei-də isə feilin arzu şəklində ich würde gern eine Pizza essen. Mən pizza yemək istərdim. Nədir? Bu cümlə bir arzu cümləsidir. İstərdimi gördükdə artıq bizim yadımıza möchten feili də düşür. Möchten feili mögen modal feilinin konjunktiv zwei formasıdır. Modal feillərlə bağlı gələcək dərslərimizdə daha ətraflı izah olunacaq. Amma əlbəttə ki, belə cümlələrdə artıq möchten ilə würdeni müqayisə etmək lazımdır. Werden feilinin konjunktiv zwei formasında da həmçinin sadə nəqli cümlədə ikinci yerdə gələrək şəxsə görə təsriflənir. Əsas feilimiz isə məstər formada cümlənin sonunda gəlir. Hansı hallarda istifadə olunur? Gələcəyə dair istək və xəyalları izah edən zaman konjunktiv zwei formadan istifadə edilir. Birinci nümunəyə baxaq. Uşaqlarım xaricdə təhsil almaq istərdilər. Nədir? Bir istək, bir arzu, bir xəyal. Meine Kinder würden gern im Ausland studieren. Əlbəttə biz bu cümləni möchten feili ilə də deyə bilərik. Meine Kinder möchten gern im Ausland studieren. Nəzakətlilik formadan götürsək, möchten feili ilə ən nəzakətli xahiş tonunu daşıyan bir seçimdir. Würden forması ilə eyni mənanı daşıyır, lakin bu quruluş daha rəsmi və bəzən də şərtlə bağlı hiss yaradır. Məsələn, əgər şərtlər imkan versə, əgər pul çox olsa, istəyərdim ki, uşaqlar xaricdən təhsil alsınlar. İkinci nümunə, o gələn il yeni mənzil almaq istərdi. Würde nächstes Jahr eine neue Wohnung kaufen oder möchte nächstes Jahr eine neue Wohnung kaufen. Onlar bu yay üzməyi öyrənmək istərdilər. Sie würden in diesem Sommer gern schwimmen lernen. Və yaxud da Sie möchten in diesem Sommer gern schwimmen lernen.
İkinci isə nəzakətli formada sual verdikdə və həmçinin xahiş etdikdə biz würden formadan istifadə edə bilərik. Zəhmət olmasa telefonumu mənə verə bilərsən? Würdest du mir bitte mein Handy geben? Zəhmət olmasa oğlumu çağıra bilərdiniz? Würden Sie bitte meinen Sohn rufen? Və yaxud da könnten Sie bitte meinen Sohn rufen? Gördüyünüz kimi modal feilin konjunktiv 2 formasından istifadə edə bilərik. Sual sözsüz sual cümlələri olduğuna görə bizim feilin təsriflənən hissəsi birinci yerdə gəldi. Feilimiz isə məsdər formada cümlənin sonunda gəldi. Bugünlük bu qədər. Hər kəsə təşəkkür edirəm. Növbəti videoda görüşənədək hələlik.